Bəzilər üçün özünün olmayanı talayıb yandırmaq asandır. Hələ həmin yerlərə qayıtmayacağı bayda ürəyində əminlik hissi varsa, mənzərə eyni ilə 2-ci Qarabağ müharibəsindən sonra ermənilərin etdiyindən fərqlənmir. Torpaqların əsl sahiblərinin vətəninə qayıtma sevincinə isə heç nə mane ola bilmir, hətta dağıtılan mal mülkləri. ...1992-ci il. Ermənistan ordusu Laçın şəhərinə Zabux və Sus kəndlərinə daxil olur. Ərazi işğal olunur, sakinlər qovulur, onların evləri talan edilir, burada olan məscidlər, abidələr yandırılır, məhv edilir. Gördükləriniz o dövrə aid nadir görüntülərdəndir. Dünya kivlərində keçən məlumatlar baş verən hadisələrə 30 il sonra təkrar nəzər yetirməyə imkan verir. 1992-ci ildə The Times qəzeti bu mövzunu işıqlandıraraq yazmışdı ki, həyatını xilas etmək üçün qaçan azərbaycanlıların evlərindən ermənilər qiymətli əşyaları oğurlayıb, yük maşınlarına topluyurdu. Sonra həmin evləri yandırırdılar. 30 ildən sonra tarix demək olar ki, təkrarlanır. Lakin bu dəfə ermənilər özlərinin bu ərazidə məskunlaşandan sonra qanunsuz olaraq tikdikləri evlərini məhv edir, erməniləşdirdikləri abidələri talayırlar. Evləri yandırmaq onlar üçün artıq adət halına çevrilib. Bu torpaqların əsil sakinləri isə deyir ki, hər nə qədər ev yandırılsa da gəlib təzədən tikəcəklər. Çünki ora onların vətənidir. Mən istəyərim, elə yandısınlar, çıxsınlar, rədd olsunlar oradan təkin. Özümüz nə isə dişib, yenə də həminki vəziyyətdə yaşayaq, tək orada yaşayaq. Elə bax, bu dəqiqə hal-hazırda qoysalar ora getməyə, gedib çadır ki, çadırda olaram. Onlar indi ağlayırlar, biz 30 ildir buradayıq, bəs biz 30 ildir burada ağlayırıq. Söhbət edən zaman bir çoxlarının gözləri bu cür doldu. Sevincləri 30 illik həsrətə qarışmışdı elə bil. Hər biri isə bu sözü təkrar edirdi. Şəhidlərimizin, qazilərimizin, indi hal-hazırda vuruşan soldatlarımızı Allah təala qorusun. Onların hesabına bizim başımız da ucandı. Qarşı tərəf əlində ovcunda olan hər şeyi toplayarkən biz də Zabux sakinləri ilə kənddən necə çıxdıqlarını xatırladıq. Çoxları 1-2 sənətdən başqa heç nə götürə bilməyib. Hətta kişilər cəbhədə döyüşdüyü üçün qadınlar əllərinə silah alaraq uşaqlarını özləri qoruyublar. İndi yalın ayaqlarla çıxdığınız torpaqlara qayıdarsınızmı deyə soruşduqda isə... Yürə-yürə gedərim mən ora. Böyük vətənimizdir, atam, anam orada dəfn olub. Bəlkə də elə ki, göynə uçub gedərim. Niyə qayıtmıram? Orada 37 il orada yaşamışam. Nə cür lazımdır gedərim? Maşınsız gedərim piyada. Neçə kilometr olulsun genə gedir? Mən əxi yanın gedərəm, düzün-düzün gedərəm. Atamın qəbir orada, qoyun məqrəmin qəbir orada, rayonum yaşamışam, 30 il yaşamışam burada, 33 il. İndi 64 yaşım var. Aralarında əslən Qazaxıstandan olan Alma xanım da var. Zabux kəndinə gəlin gələn bu xanım orada cəmi 5 il yaşaya bilib. Sandıqda hər şey qoyub burada, şəkillərin, dəftər, qablar, qaşıqlar, hamısı qaldı da orada. İnanırdınız ki, qayıdacaqsınız. Hə, inanırdı ki, qayıdacaq ora, kəndə. Onların hər biri inanırdı. Elə buna görə də indi hamısının üzündə təbəssüm var. Allah korusun, Allah korusun. Gələn dəfə Zabuxun əsl sakinləri ilə öz doğma kəndlərində həmsöhbət olmaq diləyi ilə. Fidan Şakir qızı, Rövşən Bayramov, Polad Məmmədov, İTV Xəbər.